Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirik. Bu mənzili əslində biz bir dəfə çəkmişdik. Yenidən çəkməyimizin səbəbi qiymətinin ciddi şəkildə endirilməyidir. Deməli, mənzilin ümumi sahəsi 57 kvadrat metrdən ibarətdir. Xırdalanda yeni tikili 12 mərtəbəli binanın yerləşir 8-ci mərtəbəsində. Təmir edilib, təmirdən sonra yaşayış olmayıb, səliqəli zövqlə təmir edilmiş mənzildir. 2 otağa düzəlmədi və 2 otağa da çox yaxşı formada düzəldilib. Qonaq otağıdır. Qonaq otağının da deməli qarşısında eyvanı var. Eyvan olduğu kimi saxlanılıb. Bakı-Sumqayıt yolunun kənarıdır bura. 3 nömrəli məktəbə, texnikoma yaxındır. Təbii ki, dayanacağa çox yaxındır. Şəhərin istənilən nöqtəsinə, kompleksin qarşısından deməli marşrutlar gedir. Hündür mərtəbəli binalarda bu mənzilin ikincisi yoxdur. Yəni, ikinci bir mənzil yoxdur bu qiymətə satılan. Bu çox yaxşı qiymətə satılır. 59.000 manat start qiymət təyin edilib və hətta endirimdə nəzərdə tutulub. Buradan da keçək, tanış olaq sonda sanitar qovşağı ilə. Burada sanuzel. Ətraflı məlumat əldə etmək istəsəniz kanalımıza abunə olub bizi Instagram və TikTok səhifələrimizdə izləyə bilərsiniz. Bugünə bu qədər təşəkkür edirik. Sağ olun.